şeirləri, qəzəlləri əzbərləmənin yolu necə? Bütün muğam ifaçılarında eynidir, yoxsa... Vurğuları ən çox onlar pozublar. Orfeya piyanı. Amma indi tənqid eləmək olmaz. Bir çoxu xalq qarşısı, bir çoxu obri dünyadadır. Soruşsa Seydağa yarın, necədir mənsiz əhvalım? Musiqi açdırıram qəzəli. Onda daha tez yadda qalır. Yəni, hansısa bir muğama söz oxuyanda, o muğamın üstündə onu oxuyanda daha tez qavrama olur. Belə də əzbərləmək, yəni, şükür zeyhnim yaxşıdır o sardan.